Cənab Prezident, hörmətli həmkarlar, zati-aliləri, xanımlar və cənablar, böyük şərəflə sizi Bakıda, Azərbaycanda salamlamaq istəyirəm. Biz Qoşulma Hərəkatının Əlaqələndirmə Bürosunun görüşündə toplanmışıq. Müzakirələrə keçməkdən öncə istərdim bütün iştirakçılarla Qoşulmama Hərəkatının 2019-cu ildən bugünə kimi həyatını itirən və dünyadan köçən Qoşulma Hərəkatının rəhbərlərinin xatirəsinə bir anlıq sükutla qeyd etməyinizi xahiş edirəm. May their souls rest in peace. Allah rahmet eylesin. Excellencies, Zati Alileri, xanımlar və cənablar. Kampala Summitinə hazırlıq çərçivəsində Bakı Nazirlər Görüşü 2019-cu ildə Bakıda Qoşulma Hərəkatının summitindən sonra əldə edilən nailiyyətləri nəzərdən keçirməyə imkan yaradacaq. Həmçinin müxtəlif çağırışlara birgə yanaşmamızı və baxışımızı müzakirə etmək imkanı yaranacaq. Hörmətli həmkarlar, böyük şərəflə biz bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevi salamlayırıq və Cənab Prezident İlham Əliyev Qoşulmama Hərəkatının sədridir və Cənab Prezident salamlama nitqi ilə çıxış edəcək. Cənab Prezident, sizi burada salamlamaq istəyirik və Qoşulma Hərəkatının Nazirlər Görüşünü sizi dinləmək hazırdır. Distinguished ministers, ladies and gentlemen, dear guests, I welcome you all in Baku as the Minister. Hörmətli nazirlər, xanımlar və cənablar, mən sizin hamınızı Bakıda Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər Görüşündə salamlayıram. Qoşulmama Hərəkatı ölkələrinin yekdil qərarı ilə Azərbaycan 2019-2022-ci illər üçün sədirliyi öz üzərinə götürdü və yenidən yekdil qərarla sədirliyimiz daha bir il uzadıldı. Azərbaycan Qoşulmama Hərəkatına sədirliyi dövründə Bandung prinsipləri əsasında ədalətli beynəlxalq hüququ və üzv ölkələrin qanuni maraqlarını qətiyyətlə qorudu. Beynəlxalq ictimaiyyət COVID-19 pandemiyası ilə necə mübarizə aparacağı barədə çaşqın vəziyyətdə olarkən, misli görünməmiş bu çağırışla mübarizədə qlobal səyləri birləşdirən Qoşulmama Hərəkatı oldu. 2020-ci ilin mayında Azərbaycanın təşəbbüsü ilə təşkil edilmiş Qoşulmama Hərəkatının liderlər səviyyəsində onlayn sammiti 2020-ci ilin dekabrında BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsi ilə nəticələndi. Bundan əlavə, Qoşulmama Hərəkatının bəzi zəngin ölkələr tərəfindən yürüdülən peyvənd millətçiliyinə güclü etirazı və bunun ardınca bütün ölkələr üçün peyvəndlərə ədalətli və universal çıxışla bağlı BMT qətnamələrini qəbul edilməsi Qoşulmama Hərəkatının koronavirusla mübarizədə liderliyinə dəlalət edir. Hərəkatın institusional inkişafı, xüsusilə də müvafiq olaraq 2021-ci və 2022-ci illərdə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin və Gənclər Təşkilatının yaradılması Azərbaycanın sədirliyinin növbəti nailiyyətidir. Biz hazırda Qoşulmama Hərəkatının Qadınlar Platformasının yaradılması üzərində işləyirik. İnstitusional davamlılığa doğru atılan bu addımlarla biz növbəti sədirlərə mütləq uğurlu bir miras qoyacağıq. Beynəlxalq ictimaiyyətin məsuliyyətli və fəal üzvü olaraq biz həmçinin post-pandemiya dövrü haqqında düşünməli olduq. Beləliklə, Azərbaycan bu ilin mart ayında Bakıda Qoşulmama Hərəkatının pandemiyadan sonraki bərpaya həsr olunmuş növbəti sammitini uğurlu təşkil etdi. Biz burada qlobal əhəmiyyətə malik məsələləri müzakirə etdik və pandemiyadan sonraki dövrdə daha yaxşı bərpa üzrə fikirlərimizi bölüşdük.
ehtiyacı olan ölkələrə yardım göstərmək Azərbaycanın sədrliyinin digər prioriteti idi. Azərbaycan əksəriyyəti qoşulmama hərəkatına üzv olan 80-dən çox ölkəyə ikitərəfli qaydada ya da Ümumdünya Səhiyyə Təşkilatı vasitəsilə COVID-19 ilə bağlı maliyyə və humanitar dəstək göstərib. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon ABŞ dolları məbləğində könüllü tövbə verib. Biz həmçinin 5 ölkəni peyvəndlə təmin etmişik. Yuxarıda qeyd etdiyim Mart sammitində mən həmçinin Afrika və inkişaf etməkdə olan kiçik ada dövlətlərinə post-pandemiya dövründə bərpanı dəstəkləmək üçün iki qlobal çağırış elan etdim. Azərbaycan ilk donor kimi hər iki çağırış üçün 1 milyon ABŞ dolları ayırıb. Xanımlar və cənablar, multilateralizmin əsl müdafiəçisi və BMT-dən sonra ikinci böyük təsisat kimi qoşulma hərəkatı yenidən formalaşan dünya nizamında öz yerini tapmalıdır. Biz Bandung prinsipləri üzərində qətiyyətlə dayanmalı, suverenliyin və ərazi bütövlüyünün pozulması, ölkələrin daxili işlərinə müdaxilə hallarına qarşı öz səsimizi ucaltmalıyıq. Hərəkatımızın dünya məsələlərində daha ön mövqədə olması mühüm əhəmiyyətə malikdir. Multilateralizm bizim güclü alətimizdir. Hazırda beynəlxalq təşkilatlar, xüsusilə də BMT, bəşəriyyətin gözləntilərinə cavab vermir. BMT-də ciddi islahatların aparılması qaçılmazdır. BMT Təhlükəsizlik Şurası keçmişin qalığıdır və hazırki reallıqları əks etdirmir. Biz Təhlükəsizlik Şurasında daha çox ölkənin təmsil olunması və coğrafi baxımından daha ədalətli olması üçün onun tərkibinin genişləndirilməsinin tərəfdarıyıq. Şadam ki, bugün bu ideya ilə bağlı dünyada artan konsensus vardır. Əvvəllər qeyd etdiyim kimi, BMT Təhlükəsizlik Şurasında qoşulmama hərəkatına bir daimi yer verilməlidir. Zənnimizcə, qoşulmama hərəkatına, İslam Əməkdaşlıq Təşkilatına və Afrika İttifaqına sədrlik edən ölkələr BMT Təhlükəsizlik Şurasında veto hüququ ilə rotasiya əsasında yer almalıdırlar. Azərbaycan neokolonializm meyllərinin artmasından olduqca narahatdır. Dekolonizasiya prosesi nəticəsində yaranmış qoşulmama hərəkatı keçmişin bu utanc verici mirasına qarşı qətiyyətlə mübarizə aparmalı və onun tamamilə aradan qaldırılmasına öz tövbəsini verməlidir. Neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Fransa Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dənizaşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Mən öz haqq işlərini və azadlıq arzularını beynəlxalq ictimaiyyətə çatdırmaq üçün Bakı Nazirlər Görüşü çərçivəsində tədbir keçirəcək Fransanın dəniz aşırı icma və ərazilərindən olan hörmətli nümayəndələri salamlayıram. Fransanın soyqırımla müşahidə edilən hakimiyyəti dövründə 1,5 milyona yaxın Əlcəzairli qətli edirib. Hələ də Paris Muzeyində Əlcəzairli azadlıq döyüşçülərinin kəllə sümükləri müharibə qənimətləri kimi saxlanılır. Bu utanc verici və iyrənc hərəkətdir. Biz Fransa Prezidenti Emmanuel Macrondan həmin qəhrəmanların qalıqlarını Əlcəzairə təhvil verməsini tələb edirik. Özünü yalandan insan haqlarını və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunların bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici
hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. Fransa 20-ci əsrin ikinci yarısı boyunca Əlcəzairdə və özünün dəniz aşırı ərazilərində, Sakit Okeanda, Fransa Polineziyasında bir neçə nüvə silahı sınağı keçirmiş və bununla da qlobal səviyyədə ətraf mühitin deqradasiyasına, yerli icmalarda ciddi sağlamlıq problemlərinə səbəb olmuşdur. Fransa öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırım aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənub-Şərqi Asiya ölkələrindən və digər ölkələrindən üzr istəməlidir. Bir neçə gün əvvəl Niderlandın kralı ölkəsinin müstəmləkə keçmişinə və qul ticarəti ilə məşğul olduğuna görə rəsmən üzr istəyib. Biz onun fransız əmkarını da həmin hərəkət etməyə çağırırıq. Heç vaxt olmamaqdansa gec olması yaxşıdır. Əcdadları müstəmləkə siyasətinə məruz qalmış, qul kimi istifadə olunmuş, öldürülmüş, işgəncələr verilmiş və alçaldılmış insanlardan milyonlarla insanın qarşısında üzr istənilməsi yalnız Fransanın tarixi günahının etirafı deyil, həm də Fransanın Əlcəzairli yeniyetmənin vəhşicəsinə öldürülməsindən sonra üzləşdiyi dərin siyasi, sosial və humanitar böhranın nəticələrini aradan qaldırmasına kömək edəcək. Fransada, xüsusilə də mediada və internetdə etnik azlıqlara qarşı davamlı və geniş şəkildə yayılmış irqçi, ayrı-seçkilik salan fikirlər, rəsmi şəxslər və parlamentin iki palatasının üzvləri tərəfindən irqi nifrət xarakterli çıxışlar getdikcə artmaqdadır. Bu yaxınlarda Əlcəzair əsilli 17 yaşlı yeniyetmənin Fransa polisi tərəfindən qətlə yetirilməsi bu ölkədə irqçiliyin və islamofobiyanın daha bir əlamətidir. Bu baxımdan biz BMT-nin polisin atəş açmasını pisləyən və Fransanı hüquq mühafizə orqanlarında irqçilik və ayrı seçkiliyin dərin problemlərini ciddi şəkildə həll etməyə çağıran bəyanatını dəstəkləyirik. Fransa hətta Korsika dilinə qadağa qoyur və etnik azlıqlar konsepsiyasını qəbul etmir, lakin eyni zamanda özünü Azərbaycandakı erməni milli azlığının müdafiəçisi kimi göstərməyə çalışır. Bu, riyakarlıq və ikili standartlardan başqa bir şey deyil. Fransa hakimiyyəti başqalarına mühazirə oxumağa cəhd etmək əvəzinə öz ölkəsində bu cür narahat edici meyillərə mübarizə aparmalıdır. Əziz dostlar, iqlim dəyişikliyi, su qıtlığı, ərzaq təhlükəsizliyi, məcburi miqrasiya kimi məsələlər bizim daimi diqqətimizi tələb edir. İnkişaf etməkdə olan kiçik ada dövlətləri iqlim dəyişikliyinin təsirlərinə daha həssasdır və eksistensional təhlükə ilə üzləşir. Miqrant qayıqlarının Aralıq dənizində qəzaya uğramasının dəhşətli fotoları xüsusilə narahat edicidir. Fikrimizcə, mədəniyyətlər arası və dinlər arası dialoqun təşviqi bizim gündəliyimizdə öndən duran məsələ olmalıdır. Biz geniş vüsət alan islamofobiya və ksenofobiya hallarından, həmçinin İslamın zorakılıq və terrorla eyniləşdirilməsi cəhdlərindən narahatıq. Danimarkada, Niderlandda, İsveçdə müqəddəs Quranın yandırılması və təhqir olunması və buna ifadə azadlığı adının altında bəraət qazandırılması tamamilə məsuliyyətsizlikdir, qəbul olunmazdır və bu pislənilməlidir. Sədrliyimiz dövründə Azərbaycan xalqı üçün ən önəmli və yadda qalan məqamlardan biri vətən müharibəsində bizim tarixi qələbəmizdir. 2020-ci ildə Azərbaycan Ermənistanı döyüş meydanında məğlub edərək Ermənistanın 30 illik işğalına son qoydu. İşğalçı ölkə Ermənistan kapitulyasiya aktını imzalamağa məcbur oldu. Bununla da Azərbaycan öz ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. BMT Təhlükəsizlik Şurasının 93-cü ildə qəbul etdiyi 4 qətnaməsinin icrasını özü təmin etdi. Azərbaycanın bu qələbəsi beynəlxalq hüququn və ədalətin zəfəridir. 30 il əvvəl Ermənistan Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazilərinin təqribən 20%-ni işğal etdi. Həm Ermənistanda, həm də Azərbaycanın işğal olunmuş ərazilərində etnik təmizləmə həyata keçirdi. Bunun nəticəsində 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkünə çevrildi.
Ermənistan 1992-ci ildə Xocalı şəhərində 613 Azərbaycanlını, o cümlədən 106 qadını və 63 uşağı yalnız etnik mənsubiyyətinə görə vəhşicəsinə qətlə yetirdi və bununla da soyqırım törətdi. Ərazilərimiz işğaldan azad edildikdən sonra Azərbaycan indi bir sıra nəhəng çağırışlarla üz-üzədir. Keçmişdə işğal altında olmuş ərazilərdə dağıntıların miqyası bizi dəhşətə gətirdi. Azərbaycanın şəhər və kəndləri Ermənistan tərəfindən qəsdən dağıdılmış, talan olunmuş, bütün mədəni və dini abidələr, məscidlər təhqir olunmuş, qarət edilmişdir. Ermənistan işğal etdiyi ərazilərdə urbisid, kulturisid və ekosid törətmişdir. İşğal altında olmuş ərazilərdəki 67 məsciddən 65-i dağıdılıb, qalanlar isə donuz və inəklər üçün tövlə kimi istifadə edilib. Bu da bütün dünya müsəlmanlarına qarşı təhqirdir. 60 min hektar meşəlik məhv edilmiş, kəsilmiş və taşınmışdır. Torbaqlarımız və çaylarımız çirkləndirilmiş və zəhərləndirilmişdir. Ermənistan indi də Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə sərhədində xarici şirkətin cəlb olunması ilə transsərhəd ekoloji fəlakət törətməklə davam edir. Bununla Ermənistan 1991-ci il transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi konvensiyasından, ESPO konvensiyasından irəli gələn öhdəliklərini pozmuş olur. Bu konvensiyada ölkələrin mənfi transsərhəd təsirlərindən qaçmaq üçün bir-biri ilə məsləhətləşmə aparılmasının vacibliyi açıq şəkildə qeyd edilir. Ermənistan işğalının digər mənfi fəsadı minalardır. Azərbaycan hazırda dünyada minalarla ən çox çirkləndirilmiş 10 ölkə sırasındadır. 2020-ci ilin noyabrında vətən müharibəsi başa çatdıqdan sonra mina partlayışı nəticəsində təxminən 300 Azərbaycanlı həlak olub və ya ağır yaralanıb. İşğaldan azad edilmiş ərazilərdə baş verən hər bir mina partlayışı Ermənistanın törətdiyi hərbi cinayətlərin uzun siyasının davamıdır. Mina problemi Ermənistan tərəfindən Azərbaycan xalqının fundamental insan hüquqlarının pozulmasıdır. Landmines... 2020-ci ildəki kapitulyasiyasından sonra Ermənistan küllü miqdarda mina istehsalını davam etmişdir və onları Laçın sərhəd gömrük buraxılış məntəqəsi yaradılana qədər hərbi məqsədlər üçün Azərbaycanın Qarabağ bölgəsinə daşıyırdı. Minalar yenidən qurma prosesini və keçmiş məcburi köçkünlərin azad edilmiş ərazilərə qayıdışını ləngidir. Bunu nəzərə alaraq, Azərbaycan humanitar mina təmizləmə üzrə xüsusi milli dayanıqlı inkişaf məqsədi müəyyənləşdirib. Bundan başqa, Azərbaycan qlobal miqyasda humanitar mina təmizləmə səylərini dəstəkləyir və mina təmizləmənin 18-ci dayanıqlı inkişaf məqsədi olmasının təklifini irəli sürüb. Əminəm ki, qoşulmama hərəkatının üzv dövlətləri səsimizi qlobal miqyasda eşitdirmək üçün minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təklifimi dəstəkləyəcək. Ermənistan həmçinin 1-ci Qarabağ müharibəsi nəticəsində işgəncələrə məruz qalan, öldürülən və kütləvi məzarlıqlarda bastırılan 4000-ə yaxın itkin düşmüş Azərbaycanlının taleyini müəyyənləşdirilməsində tam şəffaflığı təmin etməli və əməkdaşlıq etməlidir. Bütün bu çətinliklərə baxmayaraq, Azərbaycan işğaldan azad edilmiş 10 min kvadrat kilometrli ərazidə özünün maliyyə imkanları hesabına sıfırdan iri miqyaslı yenidən qurma işlərini uğurla həyata keçirir. Münaqişə başa çatdıqda az sonra Azərbaycan Ermənistanla bir-birin suverenliyinin və ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında sülh sazişi imzalamaq üçün 5 əsas prinsipi təqdim edib. Ermənistan, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanımağa məcbur olmasına baxmayaraq, Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərinə hələ də Ermənistan silah qüvvələrinin qalıqları mövcuddur. Əgər Ermənistan həqiqətən də regionda çoxdan gözlənilən sülhdə maraqlıdırsa, onda onun silahlı qüvvələri Azərbaycanın Qarabağ bölgəsindən tamamilə çıxarılmalıdır. Bölkədəki erməni hərbi və yarım hərbi elementləri tərk silah edilməli və tərxis olunmalıdır.
Ermənistan həmçinin Zəngəzur dəhlizinin açılmasına mane olur ki, o dəhliz Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirilməlidir. Bu isə onun 2020-ci il noyabrın 10-da imzaladığı kapitulyasiya aktı ilə üzərinə götürdüyü digər öhdəlikdir və buna görə də yerinə yetirilməlidir. Xanımlar və canablar, fürsətdən istifadə edərək işğal zamanı və işğaldan sonra Azərbaycanın ədalətli mövqeyini dəstəkləməkdə göstərdikləri prinsipial mövqeyə görə qoşulmama hərəkatının ölkələrinə dərin minnətdarlığımı bildirmək istəyirəm. Mən xüsusilə 2020-ci və 2022-ci illərdə qoşulmama hərəkatı ölkələrinin BMT Təhlükəsizlik Şurasında Azərbaycanın əleyhinə olan bir tərəfli və qərəzli bəyanatların qəbul edilməsinin qarşısını aldıqları iki hala istinad edirəm. Mən həmçinin qoşulmama hərəkatının bütün üz dövlətlərinə, həmrəyliyə və Azərbaycanın sədrliyi uğurla həyata keçirmək üçün göstərdikli dəstəyə görə təşəkkür etmək istərdim. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun Bakı Nazirlər görüşünə uğurlar arzu edirəm. Əminəm ki, bu görüş üzv ölkələr arasında səmərəli və nəticə yönümlü müzakirələrlə yadda qalacaqdır. Təşəkkür edirəm. Your Excellency, Mr. President, Zat Əliyyəri, Cənab Prezident, Qoşulmama Hərəkatı Nazirlər Görüşü adından, samit adına sizə yönəldici və dərin fikirlərlə dolu çıxışa görə təşəkkür edirəm. Və bildiyiniz kimi, sizin təşəbbüsünüzlə Qoşulmama Hərəkatı pandemiya ilə əlaqədar çağırışları əməkdaşlıq imkanlarına çevirməyə nail olmuşdur. Qoşulma hərəkatının institusional quruluşu sizin rəhbərliyi altında gücləndirilmiş, əməkdaşlıq və üz dövlət arasında əməkdaşlıq genişləndirilmişdir. Xahiş edirik, bizim səmimi qəlbdən təşəkkürümüzü qəbul edin, cənab prezident, və bizim hərəkatın daha effektiv, daha güclü fəaliyyətinə tövbə verilmişdir.